Türkiye'nin Haber Global telekanalı işğaldan azad olunan Kəlbəcər rayonundan xüsusi reportaj yayımlayıb. Murov dağındayız. Arkamdaki dağı açtıktan sonra Kəlbəcər bizi karşılayacak. Haber Global telekanalının Kəlbəcərə izam olunan müxbiri Osman Girgin reportajın əvvəlində 1993-cü ildə Ermənistanın hücumları nəticəsində Kəlbəcərdə yaşananları xatırladıb. Kəlbəcər sakinlərinin 27 il əvvəl Şaxtalı havada bu bölgənin cığırları ilə 3 gün ərzində ayaqyalın yol getdiyini və öz torpaqlarından qovularaq köçkün həyatı yaşadıqlarını bildirib. Reportajda həmin dəhşətli anları əks etdirən kadrlarda nümayiş olunub. Sujetdə 3 tərəfli bəyanatdan sonra ermənilərin bölgəni təhvil verməzdən əvvəl evləri yandırıb meşələrə, ağaclara qarşı necə soyqırma həyata keçirdikləri də əks olunub. Artıq Kəlbəcər rayonunun sınırları içərisindəyiz. Murov dağı arxamda uzanıyor. Orası aşıldı. Az sonra da kənd mərkəzinə gidilecek. Amma burada savaşın izlerini halen görmək mümkün. Arxamda uzanan dağ boyunca bitki örtüsünün yandığını görüyorsunuz. İşte atılan top mermilerinin çıkardığı ateşle birlikte buradaki pek çok yer yanmış durumda. Şimdi Azerbaycan halkının burayı yeniden yeşertmesi bekleniyor. Reportajda uzun illər Ermənistanın işğal altında saxladığı bu bölgədə törətdiyi barbarlıq izləri, xarabalığa çevrilən kəndlər nümayiş etdirilərək diqqətə çatdırılıb ki, işğalçılardan sonra Kəlbəcərdə sadəcə divarlar qalıb. Artıq Kəlbəcərdə üç rəngli Azərbaycan bayrağının dalğalandığını deyən müxbir, bölgənin təhlükəsizliyi və bu yerlərdə həyatın qurulması üçün əsaslı işlər görüləcəyini qeyd edib. Azərbaycan əskərlərinin işğaldan azad olunan torpaqlarda bir nişanə qoymaq üçün divarlara yazdıkları yazılar da tamaşaçıların dikkatine çatdırılıb. Temmuz'daki çatışmalarda şehit olan General Polat Haşimov'un ismi buraya bir boya yardımıyla yazılmış gördüğünüz gibi. Artık bu caddenin adı Polat Haşimov Caddesi, yani küçesi. Bu çatışmanın en önemli cephelerinden bir tanesi de kazanılan yerlere doğduğunuz kenti, yaşadığınız şehri, belki sevgilinizi ama bir yandan da sloganlarınızı yazmak. İşte Azerbaycan askeri girdiği her kentte, öz yurdunda bu yazıları yazdı.